İcab məsələsi müəyyən qədər öz həllini tapıb, amma yenə də problemlər qalmaqdadır. Bəzi məktəblərdə bəziləri özbaşınalıq eləyirlər. Nə qanunu saya alır, nə insanların müraciətini saya alır, heç nəyə əhmiyyət vermir. Ona deyiləndə ki, qanun varsa göstər qanunu. Qanun yoxdursa sən qanun qarşısında niyə durursun? Sən başsızsan, sənin rəhbərin yoxdur, səni göstəriş verənin yoxdur, öz başınasan. Siz öz evinizdə böyle eləyə bilmirsiniz. Necə məktəbə gedib 1000 nəfər, 2000 nəfərə böyle eləmək istəyirsən? Sən başçın varsa deyin, mənim böyüğüm mənə deyir ki, qoyma uşağı məktəbə. Sən kimsən, sən deyirsən məktəbdə uşaq məktəbə getməməlidir, icablı gəlməməlidir və s. Bunun cavabı verilib, elə eləməsinlər ki, yenidən o mübarizəni ki başlamışdıq, mübarizə başlasın. Azərbaycan ölkəsi bu xalqa məxsusdur, bu xalqın balalarına məxsusdur, bu icablı qızların atalarıdır, babaları olub, dünən bu torpağı qoruyublar, sabah onu onların valideynləri, ataları gedib bu torpağı qoruyacaq, onların dayıları, əmləri gedib qoruyacaq. Sən kimsən deyərsən ki, onun torpağında sən icablı məktəbə gəldin? Tolerantlıqdan danışırsınız. Nə oldu tolerantlıq? Tolerantlıq ancaq vahabiliyi Azərbaycanda təbliğ etmək üçündür. Bu qədər tolerantlıq dediniz, bu teröristləri, vahabiləri ölkəmizə gətirib, onlara məscidlər verdiniz, şəraitlər qurdunuz. Yahudiliyi təbliğ etdiniz. Nə oldu tolerantlıq müsəlmanlığa, şiəliyə gələndə yoxdur? Hələ peyğəmbərləri də arzu edirsiniz, bizim ölkədə gəlib yaşayardılar. Siz o ideologiyanın davamçılarısınız ki, o ideologiyanın böyükləri öz atalarını qocaların evinə aparırlar. O ideologiyanın davamçıları. Peyğəmbərlərə ara yol göstərərdiniz. Siz peyğəmbərlərin ideologiyasını, bugünkü davamçılarını həbsə atırsınız, onların balalarını məktəbə qoymursunuz. Hansı dəyərlərdən danışırsınız? Ona görə də biz bir daha xəbərdarlıq eləyirik. Hicablı hər hansı bir uşağa təzyiq göstərmək şiəliyə, alimlərə, ruhanilərə, mərcələrə, əqidəmizə təzyiqdir və elə eləməsinlər ki, biz yenidən bu məsələyə necə keçmişdə reaksiya vermişik, elə reaksiya verir. Biraz keçmişə baxsınlar, bilsinlər ki, biz çəkinməmişik, çəkinmirik. Və kim bizim uşaqlarımıza qarşı təzyiq göstərirsə, biz onu erməni ilə bir bilirik. Onlar sərhəddə güllə ilə bizim balalarımızı vururlar, burada da bizim balalarımızın əqidəsini nişan alıblar. Bunlar eyni mərkəzdən idarə olunur və biz buna eyni gözlə baxırıq. Onlar ki, güllə ilə balalarımızı, bu dəmir güllələrlə vururlar, onlar ki, bizim balalarımızın əqidəsini nişan alıblar. Biz onlara eyni gözlə baxırıq və eyni mərkəzdən idarə olunmasını başa düşürük. Ona görə də eyni baxırıqsa, gözləsinlər, ermənilərə necə reaksiya veririksə, elələrinə də elə reaksiya vermişik, verəcəyi Allah inşallah hidayət etsin, hidayət olmurlarsa məhv nabud eyləsin. Pərvərdigar, aqibətimizi xeyr eylə gilə, imanımızı, ixlasımızı kamil eylə gilə, düşmənlərimizi məhv nabud eylə gilə, həbsdə olan qardaşlarımızı izzətlə azad eylə gilə, işğal altında olan müsəlman torpaqlarını, Qarabağı, Qudsü, Suriyanı, İraqı, Yəməni işğaldan azad eylə ilə. Vahabiləri, teröristləri, onların həvadarlarını ifşa edib sən ifşa eylə ilə. Pərvərdigara, onların məhv nabud eylə ilə. Əhl-i Beyt bayrağını, İslam bayrağını dünyada dalğalandır.